Hususi sponsor Bizon Enerji. Sponsorlar İde Parfümeri, Fav Avtomobilleri, Patron Tumları, Angilor Boğaz Spreyi, Teşkilatı Destey, Kasap Döner. Bu sona okşasa da bir başlangıcıdı. Buradan sanki her şey el çatandı. Hayaller bir kurtumla gerçekleşir. Nə var bu Jaguar'dan istədin? Xəbər elə, marketi təkərəm bura. Yaxşı, qutardıq. Ən boğucu boğaz ağrısına qarşı güvənli silah. Angilor, boğaz ağrısını kökündən kəsər. Məllim, nətəsən qurban olum? Fəlakətdir, fəlakət, nətəsən? Qurban olum, vaxtı Allahım, qızım, vaxtı Allahım. Sana bir söz deyim. Bu, Bəhrəm Bağızadə yoxdur bu. Sizdən qəvəndə oynayan. Aziz olun. Bu, gəlib oturub şeydə, divanda. Deyir, baxmışam da sənin verişində səviyyəli qonaqlar olur, səviyyəli müğənnilər zədə olur. Mən niyə çağırmışsan, getmir. Aha. Yox, əslində başqası olsaydı, bu qolundan tutub tullayardı şölə. Prosto sizdən bir komandada oynayıb deyin, uşaqlar risk eləmir də, deyir, maaşdan zaten tutarsın. Başımdan böyünə qarmayayım. Başa düşdüm. Onda məllim, mən onda pirsofqamdan narazi idim, biraz başım böyük göstərdi. Onu həll edəyərəm, narahat olmayayım. İndi bu saat. Uşaqlara deyərəm, malalıyar da, malalıyar, narahat olmayayım. Söv, başa düşdüm, laf elə, söv, söv. Bu da benim sarıvadan da. O yiyeyim gelin veriş başlayayım ya, Bəhrəm gözlüyür. Azəri torpağının hamımız evladıyım. Bakı bizim anamız, ona canla bağlıyım. Söz saç ey güneşim, Azəri var canım. Ne yapar orada parkofk ile, yeri. Ne tersiz kurban olun. Oturun aşağı, size kurban olarım. Millete bak, millete bak. Salam Aziz Tamaşatçım, salam Nigar Tamaşatçım, salam Anar Tamaşatçım, Ehber Tamaşatçım, sana kurban olarım. Neyman Tamaşatçım. Ben hürmet hatırına hamınızın adını çeke bilirim. Ama 16.500 adamın adını çeksem verişim vaxtı satmayacak. Ben size kurban olun. Hamınıza kurban olun. Vur oradan. Mən iki dəfə Moskvada olmuşam, gül tükanında elmi tədqiqat işlərindən məşğul idim. İki dəfə olmağıma baxmayaraq, rus dilində ləhcəsiz təmiz çıtlayıram. Devuşka pastoy, davay nomer, day, uvidimsa, çeluyumsa, zə təmiz danışam, değil mi? Söhbətlər çoxdur. Amma bugünkü qonağımız KVN-lə o qədər Rusiyada olub ki, o qədər Rusiyanın hər yerin gəzib. Amma dəxli nədir? Bu rus dilində danışanda Bakı ləhcəsi ilə danışır. Может потенциально принести вам от 250 тысяч до нескольких миллионов рублей.
Nə tərsən sənə qurban olum. Minnət. Keyfin əhval. Çox sağ ol, minnətdaram. Həyəcanlı deyilsən əsas. Mən? Məni görəndə biraz həyəcanlanırsan axsan da bilmirəm. Mən sual vermək istəyirdim ki, bəlkə sən həyəcanlısan. Yox, sənin qurban olaram, əlifənlərin çox olsun. Çikoreya. Bunlar deməli qurban olum. Məndə başqa ansambl idi. Olcuro. Bunları təzə götürmüşəm. Soruş niyə götürmüsən? Soruşsa. Deməli o bir ansamblı mən hazırlayırdım ki, hazırlayıb toylara buraxacağam. Bunları populyar elədim. Keçən dəfə mənə gəlib deyir ki, fəlakət. Bən oldu bu toy nə oldu? Deyirəm pandemiyada toy var. Yox, biz toya getmək istəyirik. Dedim yaxşı. 15 nəfərlik bağda gizli toy vardı. Qaqaları göndərdim ora. Polisə də zəng elədim. Birazdan internetdə şəkilləri çıxacaq. Bura qurban ol. Bir dəqiqə gözlə mən arxivi çıxardım. Sənin arxivin var, məndə xəbərin yoxdur. Aygün Kazımova. Bəhram Bağırzadə. Deməli, peşəkar teatr rejissoru. İnşaat memarı və dizayner. Aktyor və müəllif. Rəssam və karikaturaçı. Jurnalist. Naşir. Əsrin çempionu. Bakılı oğla. Bağırzadə. Sən yaxşı adam oxşuyursan ha, belə pis adam deyilsən. Eşitmişdim pis adamsan, amma elə də pis adam deyilsən, yaxşı adamsan. Sağ qurban olum, nə tərzi təqdimatım, xoşa gəldi. Patron kimi. Qulaq açıb, bunların hamısı sənə aiddir, yoxsa bunu şirinliyi üçün yazıb bura? Mənə aiddir hamısı bacarır. Mən elə bildim bizim şeflə dostsan, ona görə uşaqlar şirinliyi eləyir sana. Hamısı sənə aiddir, hə? Sağ qurban olaram, hə, nə qədər işlər bacarır. Amma söhbət peşəkarlıqdan gedirsə, özümü rejissor sayıram. Qalanlar hamısı belə də. Belə də. Sən gələndə verilişə, mən biraz kövrəldim. Niyə qurban olum? Çünki mənim uşaqlığım yadıma düşdü. Aha. Həmin o samokatı mən özüm şəxsən düzəldirdim. Keçmiş dağlı küçəsi var idi, Verxnaya Nagornaya. Samokatı da biz orada düzəldirdik. Düz Sovetskidən biz gedirdik aşağı. Dağan onu fulun fulu yığdırıb. İndi onun qabağında icazə almışam, qaldıracam belə. La pul görsənə belə, efir görsənə belə. Sən bilsən də mən sənin xətrini çox istəyirəm. Bilsən də onu. Bilirəm. Çox istəməsəydim 30-cu verilişi dəvət eləməzdim. Bəli. Böyük yubileyimizdir. Bəli, buraya oradan vurdum. Bəhram Bağırzadə, bizdə bəzi tamaşaçılar var idi. Açığı dedilər ki, Bəhram korona tutmayıb. Bu Instagramda patvişiklərinin sayını artırır. Dedim qoy Bəhram gəlsin, o sualı verəcəm. Doğrudan elə idi, qurban olum. Fəlakət, açığı deyim sənə, mən bu barədə danışmaq istəmirdim. Çox ağır keçdim, çox ağır. 52 gün klinikada, 1 ayda evdə, ümumi 82 gün olan 20 gündür mən o dünyada oldum. Komada və Allah Taala məni təzədən qaytardı bu dünyaya. Çox-çox ağır keçdi və nəinki dostlarıma, düşmanlarıma da arzulamıram ki, o vəziyyətə düşsünlər. Eşitdiyiz ağız ayırıq. Deyirsiniz yalandan güya xəstələrini sat. Özə şahıya da buraxmışdılar ki, güya fəlakət çəkib. O sənin videon çıxmışdı güya xəstəxanada. Bəhram Bağırzadə, bilirsən ki, Qaqan şov biznesin patronudur. O günü taksi şoförləri görüb mənə, qayıdıb deyirlər ki, ay fəlakət. Ay fəlakət. Bizim dərdimiz var, bizim dərdimizə bir əncam çək. Dedim, mənə nə olub? Qayıtdı ki, şov biznesdə bəzi-bəzi adamlar var, qanunsuz taksilər sürür. Tanıyırsan bu adamlardan? Biri elə o sənin özün sonra. Nə taksi deyil amma? Nətər, bu maşına cəmaatı mindirib video çəkirsən, maşın deyil, pul alırsan, eləyirsən. Taksi deyil axı, mən yol pulu almıram ki. Nətər, məndən almışsan axı. Mən sənə reklama görə almışam. Yol pul almışam səndən. Hə, reklama görə almışdın o. Səndən də şəxsən yadıva gəlsin. Ona görə aldın. Həmən deyə bilən taksi pulu deyil. Köhnə adamsan ha. Yox, konvert də burada indi kimi. Sana qurban olaram. Ay köhnə, ay köhnə. Özür sən qurban ol. Sən də baxıram maşınında oturmayan adam qalmayıb. Hamısının arxivi var hə, səndə qurban ol. Gəl səni bu Moskvicin arxivinə müdür düzəldim işdə də burada. Dolanarsan, qaqan səni dolandırar, xəbərim var. Moskvic olduğuna yenə oturmayacağam. Bakınis olsaydı oturardım. Ev yox. Yavaş yavaş bundan sözləri alacağım, narahat olma. Hə, ver hə, oradan ver, musiqini ver. Bəhram Bağırzadə, yuxu filmi var ha. O yuxu filminə çəkiləndən sonra səni ümumiyyətcə başqa cür çox istəməyə başladım ha. Ən xoşuma gələn filmdir o. Ora nətər oldun sən çəkildin? Niyə sən çəkildin, mən çəkilmədim? Birincisi ona görə sən anada olmamışdın. Avropada yaşayırdım. Anadan olmamışdı, yox. Avropada yaşayırdım. Avropada yaşayırdım. Dərinə getsək, məni YouTube-dan yüklüyüblər. Dərinə getsək, Allah dərinə getsək. Kirət Əliyev, rejissor, dəvət elədi o filmə baş rola. Kinoprobalardan keçmədim. Çünki mənə soyundurdular, baxdılar. Ya qardaş, sən ancaq Alman filmlərində çəkilə bilərsən. Nətər soyundurdular? Hədi soyundurlar da baxdılar ki, təmiz, anadan gəlmə. Yox, indi cungli oxşuyur. Badalaska. Badalaska. Qurara, qurban olun. Bunu efirdən kəsin, qurban olun. Yox, kəsmə, qoy getsin də. Gördülər ki, bu
baş qəhrəman ola bilməz də. Bu baş o baş deyil. Bəs neyini? Məndə ki, bəs bir həftə sonra KVM var. Bəs fikirləşməm, gedək ora, mən sizə baş rol aktyoru tapacağam. Gəldilər, gördülər İlham Qasımov, aktyor, rejissor, prodüser. Dedi, bax, budur Akif, budur baş rolda oynayan, budur və s. Və ondan sonra o çəkildi, mənə verdilər belə də. İlham Qasımovu sən çəkmisən də onda. Mən çəkməmişəm, mən təklif eləmişəm. Yaz, yuxarı yaz ki, Bəhram Bağırzadə deyir ki, İlham Qasımovu mən gətmişəm sənətə. Vur, ora, vur. Yetim üçün mənə lazımdır, qullanım, yola verin. Mən dedim ki, mən çəkdim. Belə elədim, əlmiyim. Gözəl insansan, maşallah. Mən o filmi bilsən niyə xoşlayıram? Sən ki, o filmdə o qafiyə axtarırdı, ne xoşbaxlığa? O xoşbaxlıq, xoşbaxlığın! O uşaqlığın son gecəsi filmidir. Sən filmlərə çaşdırmısan. Söylün, əri döysən sən. Açar deyirik, götür, götür. Sən də işığı söndürdün, götürdün. O döysən sən. Ada o zahurdur, sən çaşdır deyir. Tələsmə zahur, qurulmam tələsmə. O döysən. Ada yox. He. Hay dədə, qarışdırdım hələ. Hamısı sən qarışdırmısan. Söylün, uşaqlar vardı. Mən deyirəm, bu QV-nin uşaqlardır. Cabirgil, Tahirgil. Ada yox, şərikli çörək deyir ki, Tahir Cabirgil böyüdü, kim olmaq istəyir? Dedi, qırçı. Dedi, qırçı. Sonra gəldi QV-nin işqi oldu. Dedi, ya, qırçı, heç kim olmaq istəmir. Sonra getdi, indi QV-ndə oynayır, teatrın rəhbəri. Ağız ayrıqlar. Burada qarışdırmışsınız suallar. Mən burada aləmi qatdığım həyəcan yarandı. Oradan bir bizon gətirin, bir şirinlik eləyin Bəhrama. Gəlir, Bəhram, bizonlar gəlir, bizonlar. Qara bizon, qara. Daimut, de, Daimut. Gəl görüm, qurban olum. Gəl, qurban olum, gəl. Bizon, de, bizondur. Görürsən bizonu, Bəhram. Hansını deyirəm? Ver ona hədiyə verin. Bu deyə bizon. Bizon xamı desə bizon. Sağ qurban olaram. Çox sağ ol. Ondan bir kasetdə qoy Bəhram maşınına, özün də otorda gözlə. Bəhram Bağırzadə, ümumiyyətlə sən Bakılı oğlanlarda ən məşhur Bakılılardansan. Siz bilərsiniz, bu Bakının neçə dənə kəndi var? 32. Mən elə bildim, sən Bakı haqqında hər şeyi bilirsən. 32 deyil, axı 33 kəndi. 32-dir. 33-dür? 32. Atletlər kəndi kənd deyil. O işte, o da belə qalsın, çox kəndi. Buna bax, nə olsun ki, Atletlər kəndi 2015-də yaranıb. Göbri kəndlər hamısı eyni vaxtda yaranıb. Hər hansı bir vaxtda yaranıb da, qurban olum. Avropadan soruş deyirlər, Bakının Atletlər kəndi. Düzdür, razıyam, oradan indi ziyalılar çıxmayıb, amma oradan medal alanlar çıxıb zato, düzdür? Bunu yaz orada, kitaba yaz ki, Atletlər kəndi. Bir də səndən bir xahişim var, qurban olum. Səndə vıxıtlar yaxşıdır da, görmüşəm. Atletlər kəndinə ilk sakin olmaq istəyirəm, rəsmi. Sakin kimi köçüm ora, ailə qurum, nəsil artırım, qohum-əqrabanı artırım, bir 100 il keçəndən sonra desinlər ki, biz fəlakət kişinin nəslindən. İndi bir dənə rubrika fikirləşmişəm, crossword. Gəl onu bir yerdə həll eləyək. Hazırsan, çak, çak, sən qurban. Çak, çak, çak. Gəlsin, crossword-u gətirin. Deməli, Bəhram Bağırzadə, birinci bax bunu tapırıq. Bax bu 5 hərfini tapırıq. Sualım da belədir. Bakıda nəyə görə adam vururlar? Mən ölüm ola bilər, sən öl vurmağa görə, nə bilim, min cür şeylər var. Yaxşı, indi mən sənə kömək eləyim, bir hərfini açıram, deyən görəm. Dərərət dərən, dərərət dərən. Tap görək, nə ola bilər? Sən öl. Sən öl, dəqiqdir. Bir dəqiqə gözlə. Aha, düz gəlir, düz gəlir, aha. Bəli, sən öl, sən öl. İndi keçirik ikinci suala. Bakıda hansı ağacın altında yatmaq məsləhət deyil? Əncir ağacı. Dəqiq söhbətdir. Bəli. Bəli, əncir, bəli, düstafdır. Üçüncü sualımızı veririk. Üçüncü sualımız 1, 2, 3, 4, 5. 5 hərflidir. Bax, diqqətli ol, baş hərfi də sıdır. Höfsanda ağlamağı gəlməyən adamı nə ilə ağladırlar? Soğanla. Sən maşallah köhnəsən, bunu haradan bilirsən? Soğan, düstafdır. Öz də deyir, crossword eləmirəm, buna bax hələ. 1, 2, 3, 4, 5, 6, 7, 8. Bunu sətin tapasan. Dördüncü sualımız, Bakıda özündən razı adama nə deyirlər? Özündən razı? Özündən razı adama nə deyirlər? Yaxşı, lanət olsun içimdəki Bəhram sevgisinə. Neçəncə hərf var? Xələkər, birinci hərf var. Yox, birincini açan mərəm, dayı o qədər şirin yox. Yaxşı, üçüncü hərf. Üçüncü hərf, deyən görüm. Üçüncünü açdım. Aha, buyur, kömək eləyim sana, bunu da açıram sənə. Tap. Axırıncı hərfi də açıram, buyur. Sən dəqiq kitabsa da oxuyursan? Kitab oxuyuram, amma bu ədəbi söz deyil axı. Nətər ədəbi söz deyil, mənə niyə beynimi xarab edirsən? Farmazon! Ala! Farmazon! Beşinci sualıma keçirəm, 7 hərfdir. Bakıda deyirlər ki, o qaşıqda 13 dənə olmalıdır. Bakıda deyirlər ki, o qaşıqda... Düşbərə! Ay can! Düşbərə! Bəli, bəli, düşbərə, düşbərə! Yes, yes, yes! Düşbərə! Növbət sualımızı verirəm, 8 hərfli. Sualımız da belədir. Əsrin əvvəlində Bakı avtosu. Faytonçu. Düz gəlir. F, A, Y, T, O, N, Ç, U. Yaxşı fikirləşmişsən, faytonçu olur. Bax, məndən günah getdi, atıram. Get. Bəli, faytonçu!
Ay, sağ ol, faytonçu. Sualımız belədir. Bakıda başmağa nə deyirlər? Nə ola bilər? Başmaq, başmaq. Şap-şap olsun. Şap-şap olsun. Olsun da şap. Bir yavru olasın, ha, deyirəm. Bəli, şap-şap. Növbəti sualımız 4 hərflidir. Sualımız da belədir ki, Bakıda 32 dənədir, amma diş deyil. Kənd. Kənd? 32 deyil, axı 33 də bayaq sənin başa salmaq. Doğrudan, bax da, bax, məndən günah getdi. Məndən günah getdi. Gustav, daya qurban olum, kənd. Yaxşıdır. Növbət sualımız 6 hərflidir. Sual da belədir. Bakılı söhbətə gedəndə dostunu aparmasa da onun mütləq cibində aparır. Bax, açılıb birinci hərflə. Tap görək. Təsbih. Bəli, təsbih. Qaldı bizdə bir dənə, bax, bu ağzı ayırıq, bu qaldı. İndi bunun da sualı belədir. Bakıda çox olur. Qızıl deyil, sarıdır. Dərman deyil, xeyirlidir. Neft deyil, bahalıdır. Bilgəh zəfəranı. Bəli, zəfəran. Sən halal, sən qurban olaram. Nətərdir, Krasford? Xoşa gəldi. Bəhram, bizdə tamaşaçıların sualı var. Mən onu məcbur sana verməliyəm də, qurban olum. Biraz ərköyün tamaşaçımız var, biraz şırtaq tamaşaçımız var. Deməli, tamaşaçılarımızdan biri sual verir ki, bir neçə il bundan əvvəl Bəhram öz oğlu ilə bir seriala dəvət alıb, sənin oyununu bəyənməyiblər, amma oğlun Cavidi seçib çəkiblər. Sən də paxıllıqdan bir müddət sonra oğlunu serialdan çıxartmısan ki, güya bu dərslərin vaxtı-vaxtında eləmir. Tamaşaçı sual verir ki, uşağın yolunu niyə kəsmisən? Olub belə şey. Olub. Oğlum məndən də yaxşı oynadı. Çünki atasından fərqli olaraq o oynamırdı. O yaxşıyırdı səhnədə. Aha. Onda bir 7-8 yaşı var idi. Və həmən serialı çəkiləndə mənim gözüm yaşardı ki, doğrudan da bu uşaqda istedad var. Amma sonra çox dərin düşündüm. Düşündüm. Dedim ki, bir ailədən iki aktor nə lazım? Sənə qurban olaram. Çox pəjmurat adamsan. Neysən, doğrudan. Yəni, belə gözəl insansan. Doğrudan. Pəjmurat günün olsun. Eşidirsən? Bir az amma paxıllıq var idi də, bir az. Bir az olmalı deyim, mən də öfidir deyim ki, hə, oğlu paxıllıq var idi. Bunu kəsərdin, narad. Öfidir böyle şeylərdim. Çox belə şişibbürüb adamsan, ey, doğrudan belə, nətər başa salam. Yəni belə ürək təmiz adamsan da, o mənada, sən qurban. Qədir bilməz tamaşaçılarımızdan biri soruşur ki, Bəhram Natiqin qədrini bilirmi? Doğrudan bu Natiqin qədrini bilirsən, arada gev dəyib eləyirsən ona. Natiq! Küsmüşəm Natiqdən. Niyə, qurban olun? Küsmüşəm də, mən Natiqi kres qoymuşam. Mən ki, bu dünyaya qayıtdım ha, koronadan sonra. O gəlib mənə dəymədi, zəng vurmadı ki, ay Bəhram, necəsən, nə var, nə yox. Natiq biraz ləhbuş adam idi, mən o vaxt sana demək istəyirdim. Sonra dedi, mən nəyimə lazım, deyə sizin araza girim. Əslində, iki doğma qardaş olan, amma hamının əmoğlu bildiyi tamaşaçımız yazır ki, Bakıda oğlanlar komandasında hamının Bakılı kimi tanıdığı təhcə sənsən, Bəhram. Sən də əslin gedir İsmailiyə çıxır. Bəni əcəf deyir, komandanın adını Bakılı oğlanlar qoymuşsunuz. Kim olar bunu, kim yazar? Bu deyir, iki doğma qardaş, əm oğlu. O doğma qardaşlar hansı ki yazıb, onların babaları da, nənələri də Şuşalıdır. Mənim də nənəm Şuşalıdır. Yəni, Şuşalı yiyəmiz. O ki qaldı İsmailiyə, Baskal kəndi, məndə 25% var. 25% Şabaxlıyam, 25% Şuşalıyam, 25% da Bakılıyam. Videolar çəkirsən ha, maşınlarda. Mən onların hamısına baxıram da, o baxıram adı ilə çəkirsən ha. Doğrudan çox keçdim, indi bax olacaq. Bax, yəni baxmalısan. Bax. Nişni. Bax. Nişni, bax. Yəni bax. Hə də bax. Bax, başa düşdüm. Əla deyə, yaxşıdır hər şey. Bir dənə açıq deyim, nə xoşuma gəlmir. Əli tüpürcəkləyib belə eləyirsən. Nədir o mənası? O yəni ki, videoların baxılacaq, çoxlu pullar gələcək, belə eləyirsən, nədir o? Fəlakət, mən pulsuz heç bir işləmirəm. Bilirəm. Əvvəl pul gəlir, sonra belə eləyirəm. Sən isə belə eləyirəm, ondan sonra pul gəlir. Sən əvvəldən pulun gəlir də, sənə qurban olum. Tutub, hə, tutub, konvertlə gəlir. Onu çıxartma da, onu çıxartma, onu gizlə. Verişə görə mənə verir. Sonra bir şey eləyirsən, hə, onu da baxmışam. Açıq onu görəndə doğrudan qəribə olam. O belə tutursan kameranı, belə sakitcə durursan, camaat arxada dağıdır özün, o yana keçir, sən də güya heç kimi vecə almırsan. Nədir o, nə deməkdir? Təzə-təzə onu eləyəndə, fəlakət. Camaat mənə yazırdı ki, Bəhram təzə telefon alıb, bilmir necə istifadə eləmək lazım. Klof, qadi düz başlamır, əslində deyil, video çəkilir də. Hə, xəbər olmuyor. Elə bilir ki, mənim xəbərim yoxdur. Əslində, yox, prekol idi o, dedim. Və o prekolla da, inan mənə, bir yarım ilə 100 min adam gəldi. Follower-lərin hamısı təmizdir. Tərtəmizdir. Tərtəmizdir. Sən kimə söz atırsan ki, burdan? Yəni, tərtəmizdir. Kimdə təmizdir? Özümə atıram ki, məndə təmizdir. Yox, kimdə təmizdir, adın çəkdir. Nahardan bilir. Hə? Gölvardan söz. Ondan olma, çək partada, at çək partada. Telefonu söndürərsən də, bir ətdə söndürsün, üçün əliyəm. Yoxdur. Tabiri deyirsən. Eyv yox, bundan yavaş-yavaş sözlərə bakaq.
Mən doğrudan sənin bu videoları bəyənirəm. Qaqan sana bir jest eləmək istəyir. Bu Fab maşının görmüsən də, Fab. Bunun adını çəkdi, reklam olmadı bu efirdə. Doğrudan ne sponsorum da, reklam olmadı. Mən bir dəvə söz deyim, sizə mən açığı deyirəm də. Mənim arzum var, inşallah, avtomobili özümü alım. Çünki Bakılan bir dənə söz var, daş döyən maşındayım. Hamımız bir nəfər kimi Şuşaya gedəndə, İnşallah. Bu maşına əla olacaq. Oturub bir yerdə gedəriz. Bəhram Bağırzadə, sən bilsən də, mən bu hər həftə çıxıram burdan sözümü deyirəm. Sözümü deyəndən sonra eşidirəm ki, zəng edib şikayətlər eləyirlər ki, ay o mənə söz atır. Mən burdan demək istəyirəm ki, qurban olum, mənim sizdən nə işim var? Mən sözü atıram. Əgər o söz sizə dəyirsə, deməli orada sizdə nəsə var. Mənim dediklərim sizin düşündüklərinizlə tam mütənasib təqzib olduğu üçün Kəhrəba... Mən biraz ağzıma gələn danışdım. Bəhram, qoy mən fikrimi şeirlə deyim, onlar qurban olum. Belə qarışdırıram. Ver, oradan ver, musiqini ver, şeiri ver, ver. Sənətlə keçmirsən çox vaxt etabı. Sponsor gəzirsən sən qapı-qapı. Sən qalik sürürsən sənətkar zapı. Üstünə götürmə, misal üçün dedim. 3000-ə, 5000-ə gedirsən toya, dodağın silikon, yanağın boya, kostyumun oxşuyur qızı aboya, üstünə götürmə, misal üçün dedim. Sən gəldin özünə qurdun səltənət, zibilə büründü şov biznes, sənət, bura zibil tökənin dədəsinə lənət, üstünə götürmə, misal üçün dedim. Diyeta saxlayıb, kebab yeyirsən, dalınca danışıb, söz söyürsən, ayaq zayrıq, nə gözünü döyürsən, üstünə götür, lap sağ deyirəm. Nişli sənin mən... Nətərdir, qurban olun. Süper. Özüm yazmışam, nətərdir. Əla. Bunu verim də kitablarında bir dənə yer ayrı, mənim də şeirlərim yayımladan, nə paxıllı. Bir dənə düyümə, bas ki, bəram. Getdi. Doğrudan, nəcə mə kitab gətirməmizən, qurban olun, həmşə səndə kitab olurdu. Bax, isti-isti mətbəədən indi çıxıb. Bəli, bəli. İlk nüksəsini mən qardaşıma təqdim eləm. Mən arzuluram ki, sənin daxilində həmişə bahar olsun. Sən həmişə yaz fəsli olsun. Bu. Gözəl insansan. Bunu axşam oxuyacam evdə. Çox sağ ol, qurban olum. Bəhram Bağırzadə, sən bilirsən ki, mən qonağımın arxivinə girdimsə, hər şeyə toxunduram. Bax, o vaxt yadıma gəlir ki, sənin bir ara səsin batmışdı. Bu nə ilə bağlı idi, batmışdı? Mən düz 18 il əziyyət çəkdim. Boğazımdan rəhmətli Qabilin bəlkə də qarğışı tutmuşdu. Mən KVN-də onu oynayırdım. Paravozum, davamı! Paravozum, davamı! Açıldı hər yana, yoxdur pülhanı! Örtülü bacara, sıxmır paravoz, qaranı, quranı, xıldı filanı, püskürür içinə, yığmır paravoz. Doğrudan əziyyət çəkdim, lor həkimi baxdı boğazıma, gördü böyük problemlər var. Dedi, bunun müalicəsi var, amma... Lazımdır. Lazım, yox, lazımdır cərrahi əməliyyatı eləmək. Çalan fəlakət nədirsə? Dəvarlıq əbəsəsin belə idi, tutulmuşdu. 15-16 idi. Cavid, bir dənə çay gətir papı. Bir gördüm, bütün daha evdəkilər zumda otağımı diyor, bu kimin səsindir? Səsin birdən biri açıldı. O vaxtı sənin üçün çətin olub, niyə fəlakət tanımamsan? Sən fəlakəti tanısaydın, Qaqan sənə babu Angiloru məsləhət görərdi. İki günə sənin səsin açılardı. Bu, boğaz üçün də qurban olub. Deyən qoy, bir dənə boğazımı ağrıtdı neysən mənim. Gətir, ürəyim açıldı, oradan bir dənə Angilor gətir. Bu elə adamdır ki, apasınız. Bir də gördün, evdə gecə vaxtı paravoz Şehrizad dedi. Bu Angilor yanında olsun, qurban olun. Ver gör, hala qurban olun. Çox sağ ol, minnətdarım. Sıldat kesin boğaza. Bəhram Bağırzadə, bax burada məlumatlar var da, mən də sənin haqqında çıxartmışam. Məsələn, yazdılar ki, Bəhram uşaq vaxtı həkim olmaq istəyib, mühəndis olmaq istəyib, pilot olmaq istəyib, kosmonavt istəyib, müəllim, professor, diş həkimi. Bu nə qərarsızlıqdır ki, uşaqlıqdan səndə? Nə qərarlaşan mənim? Bağçada gəmiçi olmaq istəmişəm. Sonra futbolçu olmaq istəmişəm, biznesmen olmaq istəmişəm. Amma artıq 9-cu sinifdə Vaqif Mustafayevin Yaramaz filminə baxandan sonra qərara gəldik ki, rejissor olmaq istəyirəm. Halbuki atam istəyirdi ki, mən memar olum, anam istəyirdi ki, həkim olum. Amma belə qismət oldu ki, mənim üzr istəm övladım, balaca Tahirə xanım artıq 3-cü kursdadır, memarlıq və dizaynda. Həm rəssamdır, oğlum da bu illəri tip universitetə daxil oldu. Ya atamla anam nə arzudur, nəvələrində çıxdı. Nəvələrində oldu. Bəhram, dedik güldük, zarafat elədik. Zarafatı qoyaq bir qırağa. Birdən qayda çıxsa ki, hərə öz işi ilə məşğul olsun, sən hansı işlə məşğul olarsan?
Çətin oldu, sağ ol. Bilirsən, fəlakət mənim. Nervlənirəm. İlk, bəli, əsəbləşdim açıq. Mən bu sualı hələ üzünə vurmamışdı, heç kim deməmişdi. Belə bir sual verməmişdi. Biraz əsəbləşdim. İlk fəhləli eləmişəm. Mətbədə fəhlə işləmişəm. Sovetin vaxtı 114 rubl maaş alırdım. Və mən indi başa düşürəm ki, harda istəyirsən mən işləyim, istəyirsən nəşriyyatda, istəyirsən KVN-də, səhnədə. Mən həmin yerin fəhləsiyəm. Və indi də sənin verilişindəyəm, özümü fəhləli hissəyirəm. Yəni, bugün bu səhnə. Ne için? Çünkü həmişə çalışmışam halallıqla qazanam və evə halal para aparım. Sənə qurban olaram, səni mən başqa cür çox istəyirəm. Bir şey deyim ki, mənim nə xoşuma gəlir? Mən sənin bütün arxivi araşdırdım. Mən görürəm ki, sən obursular kimi pulu belə sırta-pırta xərcləməmsən də. Məsəl üçün, cavanlıqda görmüşəm ki, sağlam həyat yaşamsan, idmana getmisən. Bir ara bu handbolla zadla məşğul olurdun. Eşitmişsən ki, Aygün Kazımova da handbolla məşğul olurdu. Biz bir vaxt o gördük. Hə də, bilirəm, söhbətlər var. 80-ci illərdə o yığmada idi qızların. Münasibət zad var idi? Yox, onda bir müstahamı. WhatsApp zad da yox idi o vaxt. Yox, WhatsApp zad yox idi. Bakıda o vaxtı müsabiqə keçirildi. Bakı payızı. Mən orada rəqs edirdim Aygün Məlikova ilə. Aygün Kazım oxuyurdu, Samir Bağır oxuyurdu, Faik Ağayev oxuyurdu, Zülfü Xanbabayeva. Mən də orada rəqs edirdim rap. Rap biz onu Aygün Məlikova ilə birinci yer tutdum. O sənətində olub sənin, görürsən? Mən rap de, bəli, mən rəqs eləmişəm. ...78-ci ildə Bakıya Leonid İliç Brejnev gələndə SSR-in gənzəki şəxsən mən Brejnevə gül vermişəm. Maşallah, o da bir sənətdə ha, o da bir sənətdir, sənə qurban olum. Brejnev bilsəydik ona Bakıda gülü kim verəcək, heç gəlməzdi. Deyir, bir ara Muğamazada da getmişsən, bu Teymur Əmrahın yanında da getmişsən. Olmuyor, görsən şayədir, Allah saxlayıb, ver bizi qurban olum, oradan gözəl insansın. Burada mənim bir dostum var, Üsal Hacıyev, qəşəy mahnıları var. Deyirəm, indi biraz cəmaat istirahat eləsin, sən də istirahat elə, çağıraq oxusun. Gələ, Üsal Hacıyev çağıraq. Bağırzadə, mənim məlumatım var ki, sən bu neftçi klubuna müşahidəçi kimi də seçilmişsən də. İndi davam eləyir bu proses, yoxsa çıxartdılar? Ümumiyyətlə, neftçidən gedəndən sonra mən futbola baxmıram. Səni görmüşəm, ha, stadionda qışqırırdın, ha, qurban olun. Bir yerdə gedmişdik, onda Azərbaycan oynayanda, əlbəttə, mən gedirəm. O da futbolu azərkeşdirəm, mən Azərbaycanın azərkeşiyəm. Futbolu içərisindən tanıyandan sonra mən futbolu azərkeşdə eləmirəm. Doğru da. Baxmıram. Yazın, ha, yuxarı yazın ki, Bəhram Bağırzadə deyir ki, futbolu bıraxdım. Bıraxdım, əməlli bıraxdım. Vur orda.
Bax, mənim bir səndə maraqlıdır, Bəhram Bağırzadə. Müşahidəçi ümumiyyətcə nə işə baxır? Bu deyir, o futbolçular tərləyəndə dəsmal qoyur belinə, nə bilim, deyir, studiyanı söyəndə qoymursun söyməyə. Elə işləməsiniz, nə qarşıdır? Yox, yox. Yo, yo. Məyyən şeylər vardı ki, futbolçular onu bilmirdi. Hə, başa. Biz də müşahidəni gördük, qırağına ki, bu düz eləmir. Sağ, başa saldı ki, bu belə elə. Hə, başa düşməyəndə də ona görə nəticədə olmur da, əslar. Düz deyirsən. Mən amma keçən dəfə futbolçularla indi münasibət var da, danışıram. Deyir, bu Bəhram Bağırzadə çox qəribə adam. Deyirəm, nə olub? Deyirəm, bizdə müşahidəçi işləyir. Gəlir bizi tutur qəlyan çəkən yerdə. Deyir ki, treneri deyəcəm, abba, bu kitabı alın, yoxsa deyəcəm. Hər dəfə deyir, bizə kitab satır. Zinəddin Zidan dünya şöhrətli futbolçudur. Ona sual verirlər ki, bax, necə olur ki, siz ərəb qaçqını, Əlcəzairdən gəlmişsiniz Fransa, Marsel şəhərində qaçqın kimi məskunlaşmışsınız. Futbolu namusunuz fransızlarla bir yerdə uşaqlarla. Amma o fransızlar sizdən yaxşı oynayır futbol. Amma o 20 il keçdi üstündən o fransız uşaqları heç kim bilmir hardadır, nəyinə məşq olur. Amma siz deyir Zidan oldunuz. Necə? Necə? O deyir çox sadə. Mən deyir fransız uşaqlarından fərqli olaraq 24 saat futbol haqqında düşünmüşəm. Ona görə Zidan oldu Zidan. Bugün məşqi kimi də Zidan. O gəlib qəlyan çəkməyib. Və bu günlər bir dəqiqə, bir dəqiqə. Sakitləş qurban olun. Sən kim sual verdi ki Zidanla danış, kimlə danış? Sən nə sual verirəm onunla cavab verir də qurban olun. Bir dənə qoy peçə orun atım gəlirəm gözlə. Oldu bura, qurban olum. Gəl sən. İdədən parfum vuraq. Duxumuz artsın biraz. Ətirdi. Bundan gələndə hədiyyə verəcəm, apararsan evə. Yeganə bir şey var ki, israf sayılmır, o da ki, ətirdi. Ətirdi. Vur nə qədər istəyirsən. Sənə qurban olaram. Bəyəx, Bəhram, bu uşaqlıqdan danışdın. Mənə maraqlıdır sənin uşaqlığın nə tər keçib. Məsəl üçün, mən ən çox maraqlıdır ki, ilk dəfə qız nə tər sevmişsən, nə tər olur. Uşaqlığım mənim əla keçib. Çünki o zamanlar bütün papalar və mamalar demək olar ki, eyni maaş alırdı. Heç kim deyə bilməzdi ki, bu nazir oğludur, bu rəis oğludur, bu icra başçısı oğludur, bu fəhlənin oğludur, bu neftçinin oğludur vs. Aha. Maaşlar eynidir, eyni kostyum giyinirdi, eyni qalstuk, eyni ayaqqabı, eyni 145 nömrəli avtobusda gedirdi və s. və s. və s. Mən sana başqa sual ona verirəm. Ona görə mən deyirəm, uşaqlığımız çox gözəl keçib. Heç kim heç kimin paxıllığını çəkməyib. Mən sana başqa sual vermişəm, qurban olum. Sana deyirəm ki, sənin uşaqlığında sevgin nə tər olub? Mənim uşaq vaxtı qıza qarşı sevgi olmuyor. Heç olmuyor, qurban olum. Müəllimlərimi sevmişəm. Bu yaxında özünə demişəm ki, flankəs müəllimi, mən sizi sevirəm. Uşaq vaxtı sevmişəm. Doğrudan belə, çox belə büz-büz adamsan, bir nətər başasan, yəni qəribə adamsan da qurban olma. Mən demişdim ki, hər bir normal Bakıda anadan olan uşağın həyatında Malenası olur. Malena, mənim bu uşağım... Variyyat da o Malena. Malena yox, xanımın adıdır, Monika Biluç. Həmə evdim o kompot variyyat. Yox, yox. Mən əslində istəyirdim bugün səni qəşək rast qurtqı eləyim, səni başqa cür reklam eləyim. Sonra öyrəndim ki, sənin heç reklama ehtiyacın yoxdur. Sən elə partlatmış adamsan ki, mən biləm ki, Bəhram hər dövrün öz Bəhramı olub. Qaqan onu də araşdırmaya gedib. Göstərim səndə bax qurban olmusan. Göstər. Tap görüm bu kimdir? Bu ya Lincoln-dir ya da Franklin-dir. Bu Bəhramın Franklin-dir. 18-ci əsr qurban olum. Onda mən arzularam ki, sən Franklin-lərin şəkilləri cibində çoxlu-çoxlu olsun. Tap görüm bu kimdir? Faraon da, Faraon, ay Faraon. Faraon, hə. Eramızdan əvvəl 3-cü minillik bir mahtı qurban olun. Bravo. Hansı bir piramidi də bastırılır. Bunu tanıyırsan, hə? Che Guevara. Che Bəhram var, 20-ci əsr. Che Guevara ilk Kubanın səhiyyə naziri olub. Amma imtina edib Fidel Castro'na. Deyib Arvidərçi, Buenos Vigos, gedib Boliviya vuruşub, inqilab edib və Boliviyada vurub öldürüblər. Köhnə sənə, ay səni köhnə. Viva Kuba! Albert Bəhram Ştein. 20-ci əsr. Enştein, Albertin. Enştein yoxdur, Bəhram Ştein. Bəhram Ştein, Bağştein. Həyat yoldaşının adı Polina olub. Sən onlardan bilirsən. Sərqız olub və anası əfsuslar olsun ki, qoymayıb evlənmək. Bunu tanıyırsan? Yuri Gagarin. 12 apreldə ilk dəfə kosmosa uçan... Bəhrami Gagarin. Bəhrami Gagarin. Bəli. Və ona dediyim ki, çoxları bilmir. İndiki İçəri Şəhər metrosunun qabağında palmaları məhz Yuri Gagarin əkib 1967-ci ildə Bakıda Baksovet metrosu açılanda. Bir neçə aydan sonra həmən palmaların qabağında Hacı Zeynalmı Tağın heykəlini quraşdıracaqlar. Mono Bəhramizi, 16-cı əsr. Mono Lizi, Stereo Lizi. Bu da Bonaparte Napoleon'dur. Napoleon Bəhrampart, 18-ci əsr. 1912-ci ildə həmən döyüşün 100 illiyini qeyd eləyəndə həmən o tortu pişirdilər, Rus çarının qabağına qoydular. Adını da dedilər ki, bu Napoleon'dur. Maşallah, sən niyə gedib tarix məlməsi işləmirsən, qurban olum? Çıtlayırsan, sən tarixi çıtlayırsan, xəbərin var, qurban olum. Çıtlayırsan demişkən, oradan bir patron gətirin. Bu arada verim evdə çıtlasın da, hər şeydən xəbər var. Dədi.
Düz gətir, mənə gətir. Əl sağ qurban olam. Bəhram, gör bunun içində nələr var, sənə qurban olam. Sənə bax, dolu da, hə, məktəbli kökəslər var. Çox sağ olun, qurbanlar. Sən mən çox istəyirəm. Mən arzulayıram ki, hər bir Azərbaycanın evində dolu-dolu patronlar olsun. Bəhram Bağırzadə, sən canı xahiş edirəm səndən, məndən narahatçılığın varsa üzümə denə. Bax, varsa denən üzümə. Narahatam ki, aha, bu verilişin aha formatı biraz başqa cürdə. Burada hər adam da düşənmir, abi, verilişə qurban olam. Saytı vurmaq lazımdır, şpagat açmaq. Mən onları bacarmıram. Sən sözlə bedro da atırsan, sözlə şpagat da atırsan. Başa düşdün, sən elə adamsan. Vur, vur oradan qurban olam. Bu verilişə o qədər qonaqlar gəlib, duxu çatmayıb qaqandan söhbət eləməyə. Amma qaqanın böyüklüyü bilsən nədir? Duxu çatmayan adamı da burdan duxu ilə yola salmışam. İyidə parfüm, bax. Qarabağ, Qarabağ. Gətirə, lanət olsun isimdəki Bəhram sevgisinə, gətirə onu. Ala, bu da sənin hədiyəndir. Təşəkkür. Bunun doğrudan da adı Qarabağdır. Qarabağ, bəli, təzələrdəndir. Onda mən söz verəm ki, bunu mən Şuşaya gedəndə inşallah Qarabağda vuracam bəlkə. Mən də Farda gedəndə vururam. Səndə tanışlar var da, mənə də icazət gedək də bilirəm. Biz sən nə tərdi Bəhram? Təsadüf də belə gətirib ki, sən bizim 30-cu verilişimizə gəlib çıxmısan. Çünki gözəl insansan. Çünki KVN Parniz Baku komandasının bu illər 30 illiyi. Yo, ona görə deyil. Elə prosto düşüb. Hə, elə belə düşüb. Sən onu qatırsan hələ. Yaxşıdır, biraz ağzına gələn danışın. Yaxşıdır, yaxşıdır, qurban olun, vur ona. Mən qurban olaram. Deyir, adam var adamların naxşını. Adam var ki, elə onunla oyun oynasan yaxşıdır. Gedir oyun oynayaq, hə, qurban olun. Getdi, getdi oyun oynamağa. Hazırsan Bəhram, burada qarşı-qarşılayıq. Fəlakətlə, Makkaka Bəhram qabaq-qabağa. Fırlat bir indi sən fırlat, fırlat. Ürəklə, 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 aysın ol. Bura bax, bura bax, bura bax. Bura bax. Patron yox, patron yox, qurban. Ay, bəxta bax, patron düşdü. Gətir, qurban olum, gətir, gətir. İsmətdir, mən nağara bilərəm. Alam, sənə nə hədiyəndir, sənə qurban olum. Bunu da sənə hədiyə verirəm, götür. Gördün bu nə qədər hədiyə vermişəm sənə? Getdi mənim növbəmi, get. Getdi. Aha, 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 aha. Gör, ağır bir şey düşüb Bəhram, bunu bilmirəm, nə tər eləyəcəm, hə? Şirniyyat, buna bax, şirniyyat. Gətir də qurban olum, əziyyətli olsa da gətir, yiyərəm, nağar. Gətir qurban olum, gət, nə tər əziyyət çəkəcəm, hə, qurban olum. Umsunu verəməzsən qurban olum, hə? Sakin. Nə tər əziyyət çəkirəm, hə, qurban olum. Çox rahatsan, hə? Makaka Bəhram, çox rahatsan. Yəni, indi darıxma, darıxma. Dəyən qurban olun, dəyən. Ay, sağ ol. Deməli, yazılıb ki, Bəhram, kiməsə zəng eləyirsən, bu indi tanınmış adam da ola bilər, adi adam da ola bilər. Bildirmirsən də sənsən, danış onunla. Kimə zəng vura bilərik. Tanınmış olsa gələn dəfə qonaq çağıracam, bax, sana jest eləyəcəm burada. Sakit müəllim Mamedov, dünya şöhrətli rəssam. Öpürəm, mənim dostum, öpürəm səni. Qurban, mənim şəkilimi çəkəcəydin, nə oldu sən, qurban olun. Amma mənə zəng vuracağam Arif Quliyev. Arif Quliyev, hə, maraqlıdır, hə, maraqlıdır. Amma sən mənə söz verir ki, mənim verilişindən sonra Arif müəllimi dəvət edir. Hə, baş üstə, baş üstə, söz verirəm. Hələ gör, telefonu götürüyor, qurban olun. Bəli, bəli. Salam əleyküm. Tragediya müəllimdir. Deməli, burada indi hal-hazırda veriliş gedir. Canlıdasınız da siz. Deməli, burada sual verilib. Arif müəllimin neçə cür gülüşləri var. Orada 73-cü gülüş... Tragediya ilə uyğun gəlmir. Bilirəm də, indi bizə lazımdır ki, bu tragediyanı biz çevirməliyik komediya. 73-cü gülüşümüz... Çevirmək olmaz axı. Bəhram Bağırzadə də xahiş eləsən, alınmayacağı Arif müəllim. Sənə qurban olaram, Arif müəllim, sənə qurban olaram. Fəlakətdir, nətərsə? Fəlakət, Allahdan bərəkət, səndən hərəkət. Fəlakət, gəl, gülüş, məkanısan, dəyərisən. Sənə qurban olaram, Arif müəllim, eksklüziv. Gətirir insanlarda hərəkət. Sənə qurban olum, biraz ağzına gələn danış, yaxşı idi. İcazı verirəm. Arif müəllim, səni telefonla eksklüziv olaraq gələn həftə verilişimə qonaq çağırıram. Mən gözümsə, sən verilişin o qədər xoşum gəlir. Hazır cavablığın, dəqiqliyin, insanları maraqlandırma qabiliyyətin. Sən qurban olaraq. Mən sevindir. Sən gülmədən mənə də gülmək dur, gülmə. Qurban olum, Arif müəllim, bu 74-cü gülüş var idi sizdə o spisikdə. O hansı gülüş idi? Nöqtəvari gülüş. Nöqtə var. Qurban... Sənə qurban olaram. Arif müəllim, əyni qalın elə. Gələn həftə səni verilişdə gözləyirəm, yaxşı? Mənim gözümüzsə,
Çoça yox, elə piyada gələrsən, səni öpürəm mən. Öpürəm səni, qurban. Gözəl insandır, indi mən fırladıram. Ən patron da dayan. İstiyot iyiləmək. Mənə lazım idi bir qurban olum. Gətir də, gətir, mənə verəm. Gətir, gətir. Gətir. Dəyən qurban olum, dəyən qurban olum, dəyən. Qurbanın bir tərəfini iştirakçının qulağına tut və bir dəqiqə mahnı oxu. Mənim xoşuma gəldi. Gəti, gəti qurbanım, gəti. Ona nə yetimisi gətdən zat. Bakılı balasıyam, Bakılı balasıyam. Bakıda doğulmuşam, Bakıda qalasıyam. Gəti. Dayan, dayan, dayan. Biz onda dayan, dayan, biz onda dayan. Gətir, qurban olum, gətir, biz on gətir. Gətir, qurban olum. Biz onlar hani yola saldırız biz onları? Sənə qurban olaram, sənə qurban olaram. Bunlar da mənim. Qoyaq bura. Hə, Bəhram, fırlat sənin növbəni. Gətir, qurban olum. Ondur, ondur. Ondur, doqquzdur, qurban olum, doqquz. Duzlu su iç. Gətir, qurban olum, gətir. Narahatçılığın yoxdur. Hala yox, bu. İstəyirsən duz qatı, sən pisok qatı. Bu biraz, neysən? Bu biraz duzu da artırır qurban olma adamda. Bunu hər adama eləmirəm, amən qurban olma. Rasxot deyə, rasxot. Ürəkli ol, öyrəşənə kimidir qurban ol. Sifətini çək onu, sifətini çək. Vur ey onu, qurban olma, vur geçsin. Hamısını içməli ya. Hamısını içməlisən də qurban olma. Emi Xəzər dənizə suyunu Aha, aha, aha. İyi də parfüm. Gətirin qurban olun, gətirin. Sana verdim də bayaq hədiyə verdim. Duz ismə mənə düşür, parfüm ona düşür. Sənə qurban olaram. Bəhram, doğrudan mən sənin xətriyi çox istəyirəm. Sən bu xalqa, bu millətə, bu tamaşaçıya çox lazımsan. Səni öpürəm, çak, çak. Əziz tamaşaçılar, bağışlayın ki, sizin çox sevdiyiniz adamı biraz palçıq elədim. Amma narahat olmayın. Aşağıda moykanı danışmışam, indi buradan çıxan kimi aparıram moykuya. Tərtəmiz olacaq, Ərəb ögey atalar sözlərində deyilir ki, Şəmduli, Ərəbduni, Məhduni, Əhdud. Yəni ki, özü apara bilmirsənsə, çağırın evakuatora apartın. Bir gedin yatın, gecə xeyrə qalsın.